Rusiya iqtisadiyyatında vəziyyət çətinləşir və orada fəaliyyət göstərən azərbaycanlılar da var, yaxud azərbaycanlı iş adamları var ki, buradan ora müəyyən qədər ticarət edirlər, yaxud oradan bura nələrsə alıb gətirirlər. Yəni bu ölkə bazarına necə təsir eləyəcək bu proses? Burada doğru bildiriniz ki, yəni Rusiyaya qarşı tətbiq edilən sanksiyalar dolayısıyla Azərbaycana da təsir göstərəcək. Yəni biz bu təsirdən qaça bilməyəcəyik. Məsələ ondan ibarətdir ki, bizim qeyri-neft ixracımızın 1/3-ü Rusiya bazarında gedir. Yəni biz təqribən 800-900 milyon dollar və bu artmaqdadır, yəni artım tendensiyasındadır. Hər il Rusiya bazarına ixrac edirik. Yəni Rusiya bizim əhəmiyyətli ticari partnyorumuzdur. Bundan başqa Azərbaycanda Azərbaycanlılar orada çalışan soydaşlarımız ya oran vətəndaşı və yaxud da ümumiyyətlə çalışma izni ilə çalışan soydaşlarımız hər il Azərbaycana əhəmiyyətli məbləğdə vəsait göndərirlər. Yəni qazanclarını buradakı ailələrinə və işlərinə kömək məqsədi ilə göndərirlər. Bu söhbət yəni belə deyək də rəsmi mənbələrdən gələn ödəmələrdən söhbət gedir. Banklar vasitəsilə. Bu Azərbaycana göndərilən vəsaitlərin 50%-dən çoxu Rusiya Federasiyasından gəlir. Yəni biz Rusiyaya tətbiq edilən sanksiyaları belə deyək də maraqla izləyə bilərik, ancaq nəzərə almalıyıq ki, bunlar bizim güzəranımıza təsir göstərəcək, bunlar bizim iqtisadiyyatımıza təsir göstərəcək. Rusiyadan öz ailələrinə göndərilən vəsait kansı ki, dedim 600 milyon dollardan yuxarıdır, az deyil. Yəni Azərbaycana təqribən 1,2 milyard dollar pul göndərilir. Bunun 92-93% birbaşa vətəndaşlar vasitəsilə göndərilən ailələrinə vəsaitdir. Onun da 52-53% Rusiyanın payına düşür. Təqribən 600 milyon dollarlıq vəsaitdən söhbət gedir. Bunlar da özü çox dəqiq surətdə ehtiyacı olan insanlara gedirdi. Yəni hansısa rayonumuzun, hansısa kəndində ailəsinə göndərirdi. O da borcunu ödəyirdi, xərclərini ödəyirdi. Bütün bunlar problem yaradacaq təbii ki, çətinlik yaradacaq.